Bizim kino. The Philippines has reported the first death from the new coronavirus outside of China. Artıq geridə qoyduğumuz 2020-ci il bütün dünya üçün ağır bir il oldu. Gözə görünməz bir şey, bir virus minlərlə insanın həyatına son qoydu. Bir anda ağına bozuna, varlısına kasıbına baxmadan bütün bəşəriyyəti ev dustağına çevirdi. Dünya iqtisadiyyatına ciddi zərbə vurdu. Sosial-iştimai münasibətləri dəyişdi. İlin reallığımıza daxil elədiyi ifadə ilə desək, yeni normalar yarattı. Əlbəttə, Azərbaycan da istisna olmadı. Koronavirus pandemiyası ilə bağlı sərt karantin, yumşaq karantin, 30 illik yuxularımızı reallığa çevirən gözlənilməz müharibə, yenə sərt karantin. Elə bil, məşum qapalı dairənin içinə düşmüşük. Pandemiyanın ikinci dalğasının yavaş-yavaş sürət yığmağa başladığı günlərin birində, 30 illik xəyalımızın gerçəkləşdiyi xəbəri ilə oyandıq. 2 aya yaxın bütün ölkə qələbə üçün və qələbə arzusu ilə nəfəs aldı və qalib gəldi. Və bu birlik əbədidir və əbədi olacaq. Bəlkə zəfərin çəkisi ilə müqayisədə yüngül qalan, amma qiymətinə görə ondan heç də geri qalmayan başqa bir gözəl xəbər, daha doğrusu xəbərlər kino sahəsindən gəldi. Qısa və uzun metrajlı bir neçə filmimiz müxtəlif A kateqoriyalı festivalların əsas müsabiqələrində iştirak etdi. Rejissor Hilal Baydarovun Səpələnmiş Ölümlər arasında bədii filmi Venesiya Beynəlxalq Kino Festivalının əsas müsabiqəsində nümayiş olundu. Venesiya, aman Allah, yəni ki, bu il Venesiyanın əsas müsabiqəsində oxursan, həqiqətən, yəni ki, bu çox qürur duyursan da ki, Qanşulovski, Məcid Məcidi, Hilal Baydar, yəni ki, çox normal biz artıq bunu qəbul edirik. Noyabr ayında isə Yaponiyada keçirilən Tokyo Filmex film festivalında ən yaxşı film nominasiyasında qalib gəldi. Rejissor Rüfət Həsənov isə Daxildəki Ada bədii tam metrajlı filminə görə 26-cı Sarayeva film festivalında ən yaxşı rejissor adına layiq görüldü. Teymur Hacıyevin Axşama Doğru filmi yayda Kan Kino Festivalının Kino Tənqidçilər Həftəsi bölməsinə qəbul olundu. Bu yaxınlarda isə filmin məşhur rejissor Emir Kusturica'nın təsis və rəhbərliyi etdiyi Kustendorf Beynəlxalq Kino və Musiqi Festivalında iştirak edəcəyi ilə bağlı xəbər gəldi. Sadaladığımız 3 filmin ikisi müstəqil rejissorlar tərəfindən istehsal olunub və tam bu Mədəniyyət Nazirliyinin ya da rəsmi bir bu qurumların çərçivəsinin kənarından istehsal olunub və bu ən vacib nailiyyət. Hətta Rüfətin filmi belə də, halbuki Nazirliyin orada payı var idi, iştirakı var idi, amma çox cüzi idi və əsas oradakı əmək, əsas oradakı post-production vəsaiti qeyri dövlət tərəfindən olunmuşdu və bu da öz nəticəsini, bəhrəsini verdi. From Azerbaijan, directed by Ilgar Najaf, written by Ilgar Najaf, Asif Rostamov and Rulof Jan Menabu. Əslində bunlar Azərbaycan kinosunun beynəlxalq festivallarda ilk uğurları deyil. Bundan əvvəl də rejissor Ilgar Necəfin Narbağı, Elçin Musaoğlunun Nabat, Asif Rüstəmovun Axınla Aşağı, Çingiz Rəsulzadənin Kuklalar filmləri müxtəlif əhəmiyyətli festivallarda iştirak edib. Rejissor Elmar İmanovun mövsümün sonu tam metrajlı bədii filmi isə 2019-cu ildə Rotterdam Kino Festivalında Fipressinin, yəni kino tənqidçilərin mükafatına layiq görülüb. Odur ki, 2020-nin festival uğurlarını yerli kinonun ilkləri kimi təqdim etmək bu filmlərin müəlliflərinə haqsızlıq olardı. Bəs 2020-nin kino uğurlarını əvvəlkilərdən fərqləndirən nə idi? Yəni, bu bəlkə də xoş bir təsadüf oldu. Çünki biz baxsaq həmin filmmakerlərə görərik ki, onlar yəni bundan 7 il əvvəl də olsun, 4 il əvvəl də olsun, yəni daimi fəaliyyətdə olan rejissorlar və yaxud da operatorlar, yəni filmmakerlər də ümumiyyətlə. Onlar daimi film çəkmək üçün öz üstlərində işləyiblər, yəni çabalıyıblar, belə deyim.
Ya onların eksperimental işler dolu, kısa metrajlı işler dolu. Bunlar daha önce de bunlar festivallara göndermeye çalışıldılar. Yani bu bir nev iller alan bir prosesti. Yani bir iki yıl arzında baş vermeyip, yani umumi götürse belki de böyle diyeyim de, belki de bir təxmini 10 il ərzində baş verən bir prosesdə axırda gəldi, belə bir nəticə verdi. Yəqin yaxşı xəbərlərin bolluğunun təsirindəndir ki, artıq bir müddətdir kulislərdə də, ictimai şəkildə də kinoda yeni Azərbaycan dalğasının yarandığı deyilir, müzakirə olunur. Uğurlar öz yerində, amma yeni dalğa birləşməsi özü ilə birlikdə ciddi məsuliyyət də gətirir. Çünki dərhal dünya kino tarixində son dərəcə vacib rol oynamış avantqardizm, ekspresionizm, poetik realizm, yeni dalğa, neorealizm, dogma, postdog kimi cərəyanları, Jean Vigo'nu, Renoir'ı, Louis Buñuel'i, Federico Fellini'ni, Jean-Luc Godard'ı, Visconti'ni və onlarla başqa dahi kino rejissorları yadımıza salır. Müasir dövrümüzdə isə kino dalğalar qismən regional xarakter alıb. Məsələn, indi Rumun kino dalğası, Yunan, Yakut kinosu kimi məfhumlar yaranıb. Artıq Azərbaycan kinosunu da bu kateqoriyaya aid edə, həqiqətən yeni Azərbaycan kino dalğası yarandığını ürəklə deyə bilərikmi? Mənə elə gəlir ki, bu dalğa deyil, niyə görə? Çünki dalğanı birləşdirən amillər olur. Bizi birləşdirən yeganə amil odur ki, biz azərbaycanlıyıq. Ümumi cəhətləri bizim rejissorlarda nədir? Birincisi, mən düşünürəm ki, daha təmkinli təhqiqə, moralist pafosun olmaması, öz gördükləri reallığı gətirmək cəhdi və üslub axtarışları, kino dilindən sərbəst davranış cəsarəti, nəql texnikasından oynamaq, yeni qəhrəman tipi gətirmək, musiqidən daha təmkinli istifadə etmək. Çünki bizim musiqidən istifadə bizim kinolarımızın istəyir Sovet kinosunda olsun, istəyir müstəqil Azərbaycan kinosunda olsun, bizim ən qüsurlu cəhətlərimizdən biridir. Motoskeleti düzəltdim. Əgər yeni dalğadan danışacaqsa, onun liderlərindən biri tutaq ki, Hilal Baydarov olacaq yəqin ki. Hilal çox şəxsi hekayələr çəkir, amma eyni zamanda onu universal edə bilir. O cümlədən o Daniel Gulyevin Biç filminə baxdım, nə xoşuma gəldi o. Onda bu obraza yeni münasibət gördüm. Çünki bizdə bir qayda olaraq istəyir kommersiya filmlərimizdə, istəyir çəkilmiş o qısa metrajlı müəllif filmlərində. Bizdə bu obraza çox basma qəlib bir münasibət var. Amma Daniyeldə mən bunu görmədim. Və yaxud da Orxan Ağazadənin filmlərində, məsələn, onun bir sənədli filmi var idi, o Ceyranlı filmi, sonra Oturacaqlar filmi vardı. Mən baxıram ki, bu gənclər təsvirin dili ilə danışmağı bacarırlar. Və yaxud da Rüfət Həsənovun filmlərində Rüfət çox cəsarətlidir. Vizual təhkiyə baxımından ona istifadə etmək, misal, eksperimentlər edir. Bu yeri gəlmişkən Teymur Hacıyeva da aiddir. O da, misal üçün, Şanxayda etdiyi eksperimentlər falan. Və yaxud da Elvin Adıgözəl çox sərt sosial filmlər çəkir. Yəni, bu baxımdan mən düşünürəm ki, bunları birləşdirən ümumi cəhətlər çoxdur. Bizim üçün, mən harsa, bizim kinomuz üçün da, bir də konyunktura yox. Mən konyunkturanı hiss eləmirəm onlardan. Ümumiyyətlə, hansı halda yeni bir cərəyin yarandığından danışa bilərik? Bunu təsdiqləyən hansısa konkret meyarlar varmı? Ümumiyyətlə, son 15 ildə, 20 ildə götürmək olar. Dünya müxtəlif ölkələrində yaranmış bu yeni dalğalar, yeni kino yoxdur. Onlar sırf kino dili baxımından orada heç bir inqilab yoxdur. Və istifadə etdikləri estetikadır, ifadə vasitələrdir. Bunlar onlara kimi artıq istifadə olunub və onların bir də belə hibridini yaradırlar da. Bizim rejissorlara gəlincə, indi biz kulisdə danışırıq ki, yeni dalğa falan. Mən düşünürəm ki, Azərbaycanda doğrudan da son bu filmləri izləyəndən sonra yeni dalğanın belə deyək, əlamətlərini, şartları, addımlarını görmək olar. Hətta yəqin ki, 1-4-5 ildən sonra tamamilə biz yeni dalğadan danışa bilərik və yeri gəlmişkən, ümumiyyətlə, bütün
meydana çıxan bu yeni dalğadır, tendensiyadır. Bunlar bir mənalı şəkildə ölkədə baş verən ictimai, siyasi, iqtisadi hadisələrə və kinoda olan dogmalara qarşı bir mənalı şəkildə reaksiyadır. Bəhs etdiyimiz filmlərin demək olar ki, hamısı müstəqil müəlliflər tərəfindən ərsəyə gətirilib. Bunu Azərbaycan kinosunun bundan sonraki inkişafı üçün bir diaqnoz ya da işarə kimi qəbul etmək olarmı? Kinematoqrafçıları, rejissorları nə qədər azad buraxsanız, o qədər də nailiyyətlər olacaq. Çünki bizim rejissorlar, prodüserlər, ümumiyyətlə yaradıcı insanlarımız əslində dünya səviyyəsində yarada bilən insanlardır. Yəni, yenə deyirəm də, biz bunun sübutunu bu il gördük, əvvəlki illərdə görmüşdük. Nə nəticə mən götürərdim bundan? İndi də bilirik ki, Mədəniyyət Nazirliyindəki olan dəyişikliklər, təzə insanlar gəliblər ora. Bu əslində çox müsbət bir addımdır. Sadəcə olaraq biz bu sistemi, müstəqil sistemi, yaradıcılıq sistemi, rejissorun dominant bir fiqur olan bir mühitə çevrilməsi, yəni bu sistemin bu tərəfə islah olunmasını görsək, gələn ildə, bu ildə biz artıq Mədəniyyət Nazirliyinin sifarişi ilə belə olsa, onların dəstəyi ilə belə olsa, çoxlu belə filmlər görə bilərik, eyni nailiyyətləri. Sözü gedən uğurların fragmental xarakter daşımaması, prosesin davam etməsi üçün nə etməliyik? Kino ilə normal şəkildə məşğul olmaq üçün həddindən artıq çox boşluqlar və ziddiyyətlər var. Yəni ki, bizim mövcud olan kino qanunu, səhv eləmirəmsə, 97-ci ilin qanunudur. Yəni ki, artıq vaxt keçib və müəyyən dəyişikliklərə ehtiyacımız var. Etiraf etməliyik ki, 1-ci Qarabağ müharibəsindən keçən 30 ilə yaxın dövr ərzində məğlubiyyətin kölgəsi cəmiyyətin bütün sferalarına təsir etmişdi. Qayıdın da, nə olub sizə? Biz artıq məğlub yox, qalib xalqıq. Bu yeni psixologiya çəkilən filmlərə də təsir edəcəkmi? Ssenarilərdə, personajların təsvirində nələrsə dəyişəcəkmi? Mən əminəm ki, bax, bu Qarabağ savaşından sonra həm siyasətdə, həm ictimai həyatda, həm millət kimi formalaşmamızın nəinki rolu olunacaq, bu bizim kinomuza da təsir edəcək. Çünki bu müharibədə də çoxlu hekayələr, reallıqlar meydana çıxdı. İndi əsas odur ki, onu kinoya gətirəsək. Bu sözün yaxşı mənasında bir kataklizmdir və əlbəttə ki, o həm ictimai həyatda, həm yəni ki, incəsənətdə, mədəniyyətdə, deməli, istənilən bir aspektdə əks olunacaq. Amma yəni ki, mən çox istəyərdim ki, və inanıram ki, elə də olacaq. Ola bilsin ki, bir ilə, iki ilə yox, amma ümumiyyətlə. Ki, Vaqif Mustafayevin hər şeyi yaxşı ola doğru. Vətənpərvərlik mövzusu var, var. Amma həm də yəni ki, elə bir filmdir ki, o İstənilən yerdə, istənilən ölkədə, istənilən cəmiyyətdə çox rahatlıqla qəbul olunur və mən çox istəyərdim ki, bizdə elə bir yanaşma olsun. İstəyirsən, başı yağ dayanım. Xətəcə, vəx nə qəmiz sənəm? Если от этого что-то изменится, пожалуйста. Встать. Ара дилерим, да дианым. Хотите? Ара дианым. Ну, скажите, встать. Aydın məsələ ki, Azərbaycanda yeni müharibə mövzusunda yeni kinolar çıxacaq. Yəni, artıq bizdə losing sindrom yoxdur. Belə deyəndə, ədalət bərpa olunub. Artıq qalib bir ölkə kimi yeni kinolar çıxa bilər. Amma sırf bu incəsənəti dəyişəcək, yoxsa yox. Yəni.